Hər kəsə salam, Gün TV kanalına xoş gəlmişsiniz. Bir müddət öncə prodüser Pərviz bəy ilə evlənən xanəndə Kamilə Nəbiyeva aparıcı Zaur Nəbiyoğlunun verilişində qonaq olub. Verilişdə qonaq olarkən Kamilə Nəbiyevanın həyat yoldaşı iddia olunan sualı verməyə qadağan etdi. Kamilə Nəbiyevanın həyat yoldaşı aparıcı Zaur Nəbiyoğluna Kamiləyə veriləcək olan suala qadağa qoydu. Sözü gedən görüntünü təqdim edirəm. Buyurun, izləyin. Aləm də hep birbirinə. Qadağa var. Demək, burada ikinci sual Kamilə Nəbiyevaya ünvanlanmalıydı. Və Kamilə Nəbiyevanın kim icazə verməyib? Bir dənə mənə məlumat verir Balkan. Deyir, icazə verməyiblər. Ooo! Deyir, özdə gör nə bizim redaktorumuz nə deyir? Deyir ki, Kamilə xanımın həyat yoldaşı mənim dostumdur. O sualı redaktor masasında görüb. Rica edib ki, indi də redaktorumuz mənə deyir. Balkan, deyir, səsləndirmə. Belə şey mi olar dostlarımızdır? Deyir. Deməyək.